Dostluq ansambl adından təbrik edir bəyimizi gələmizi Fazil müəllimin rəhbərliyi ilə dəyərli musiqistimiz Qüvvət müəllimin adından dəyərli müğənnimiz Seyran müəllimin adından təbrik edirəm. Şəxsən öz adından təbrik edirəm bəyimizi gələmizi. Xoşbəxt olsunlar deyirik və Seyran müəllimə xahiş edirəm qısa bir muğam parçası ifa etsin qonaqların şərəfinə və yenidən məclisimizi davam elətdirək. Eşq olsam mən də gələn qonaqları ürəkdən salamlayıram. Gözəl müğənnimə Səhvə qardaşımın adından bəyimizi gəlimiz ürəkdən təbrik edirəm. Bir daha gözəl ansamblı qeyd edirəm. Dostluq instrumental ansamblı Fazil müəllim rəhbərliyi etdiyi. Ansambl var olsun, Qüvvət müəllim var olsun. Eşq olsun gözəl ansambla. Gözəl bir həzin nəğmə gələcək sizlərin şərəfinə. Gözəl günümüz bir daha mübarək olsun deyirəm. Eşq olsun. İlk dəfə görmüş həyəl Səni mən nəlüstəyə Öpdük sənə mənimiz Ahəstə, ahəstə İlk dəfə görmüş həyəl Səni mən nəlüstəyə
neslini artanır Alemdə həqiqətdir bu Meyvəsiz bir ağac əlbəttə gedər Tez bağda, tez bağda Aşka bir ləzzəti vardır, brata saxşar özüvə Aşka bir ləzzəti vardır, brata saxşar özüvə Atalıq həbini paylaşır övladə, övladə Bir səbəb var bu ziyafətdə səbəbsiz də deyil Bir səbəb var bu ziyafətdə səbəbsiz də deyil Gəlmişik biz bura şadlıqla mübarək fadə Həzim duzlu olsun Süfrəni şərəkli duzlu olsun Ay dostlar Gəlin Allahdan arzu eləyək Bəyimiz oğullu qızlı olsun Yaram anam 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 Ay canım Qara gözlü dilbəri Gözəl günümüz mübarək olsun bir daha.